Rusiyada fəaliyyət göstərən dizayner Leyla Uluxanlının rəhbərlik etdiyi memar və fotoqraflar qrupu Məscidlər İslamın Əzəməti adlı kitab nəşr etdirib. Kitabda Bibi Heybət Məscidi dünyanın ən gözəl memarlıq abidələri siyahısına daxil edilib. 8 illik araşdırma və 200 məscid arasında seçimdən sonra Bibi Heybət Məscidinin memarlıq üslubunun peşəkar memarların diqqətini cəlb etməsi əslində heç də təsadüfü deyil. Bibi Heybət Məscidi Məhəmməd Peyğəmbərin nəvələrindən olan Həkimə xanımın xatirəsinə ucaldılmış tikililərdən tarixinə görə ən qədimlərdəndir. O, həm də Bakı buxtasında yerləşən ən qədim məsciddir. Memarlıq üslubu özünə məxsusdur. Hər bir detalının xüsusi həssaslıqla işləndiyi aydın görünür. İnteryerin dekorasiyasında istifadə edilən sənət nümunələri Azərbaycanın müxtəlif bölgələrindən olan sənətkarların əl işidir. Bu və digər xüsusiyyətlərinə görə biz onu kitabımıza daxil etdik. Əslində o daha çox diqqətə layiqdir. Bibi Heybət Məscidi Azərbaycanda mövcud olan müqəddəs ziyarətgahlardan biridir. Burada İmam Musa Kazımın övladlarından olan Həkimə xanımın qəbri yerləşir. Məscid ilk dəfə 13-cü əsrdə Şirvanşah II. Fərruxzadın göstərişi ilə tikilib. Zaman keçdikcə dağılan tarixi abidə 1900-cü ildə əvvəlki maketi əsasında bərpa edilib. Amma 1936-cı ildə SSR-də dinə qarşı mübarizə zamanı tarixi məscid tamamilə dağıdılıb və yerində Azərbaycanda Sovet hakimiyyətinin qələbəsi şərəfinə qələbə tağı ucaldılıb, Stalinin heykəli qoyulub. Azərbaycan müstəqilliyini bərpa etdikdən və milli lider Heydər Əliyevin ölkədə siyasi rəhbərliyə qayıtmasından sonra Sovet ideologiyasının barbarlığına məruz qalan abidələrin bərpasına başlanılıb. Bibi Heybət ziyarətgahının bərpası da məhz Ulu Öndər Heydər Əliyev sayəsində baş tutub. Mərhum prezidentə qədər də o az dövrdə hakimiyyətdə olan məsul insanlara da bu təkliflər olunmuşdur. Onlar hamısı rədd etmişdi bu sözü. Amma məhz Ulu Öndər, Heydər Əliyev cənabları hakimiyyətə gələndən sonra, bu sözü eşidəndən sonra qucaq açdı. İllər keçdi, onun tikilişini, məscidin qısa müddətdə tikilişini gördük, onun bərpasını gördük, gəlib özü açılışında iştirak etməyini gördük. Doğrudan da bu insanın Allaha və Azərbaycançılığa olan əməlləri, işləri daha yüksək qiymətləndirilməlidir. Bibi Heybət Məscidi həm də Azərbaycanda dini tolerantlığın rəmzidir. Məzhəb münaqişələrinin yaşandığı dövrlərdə belə sünni və şiə məzhəbindən olan müsəlmanlar burada birlikdə namaz qılıb, elm öyrəniblər. Məsciddə günbəzlərdən əlavə mədrəsə varmış, geniş bir mədrəsə varmış və gözəlliyi də ondan ibarət imiş. Azərbaycanın, bilirsiniz, sünni və şiə ölkəsidir. Azərbaycanın həm şimalından və həm cənubundan hər bir yerindən həftəlik olaraq bura gəlib sünni təriqətinə uyğun olan insanlar da bu məscidə gələrmiş, bu mədrəsəyə gələrmiş. Şiə təriqətindən də bir həftəlik bir yerdə burada ibadət edərlərmiş. Görün, Azərbaycan hələ o zamanlar Sovetdən qabağa belə yəni onu qoruyan bir ölkə olub. İnsanlığı qoruyan, İslamı qoruyan, vəhdəti qoruyan, həmrəy olan bir ölkə olub. 2008-ci ildə yenidən qurulan Bibi Heybət Məscidi incə memarlıq ornamentləri ilə göz oxşuyur. Klassik şərq üslubunda tikilən əzəmətli Bibi Heybət ziyarətgahının daxili hissəsi bütünlüklə ağ mərmərlə işlənib. Məsciddə iki minarə ucaldılıb və minarələrdən biri Ulu Öndər Heydər Əliyevin adına Heydər minarəsi adlanır. Məsciddə eyni vaxtda təxminən 3000 nəfərin namaz qılması üçün şərait yaradılıb. Müstəqillik illərində tam bərpa edilən Bibi Heybət məscidinə yeni nəfəs verilib. Bura gələn müsəlmanların sayı durmadan artmaqdadır. Namaz qılanlar Azərbaycan üçün, şəhidlər üçün və sülh üçün dualar edirlər. Səid Babazadə, Rüfət Ələkbərov, CBC.